Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 13 fevral 2024-cü ilin astroloji proqnozlarını söyləyəcəm. Bu gün hücum günüdür. Bu gün haqqı tələb eləmə günüdür. E, haqsızlığa susmamaq günüdür. Ona görə bu gün hər kəs cəsarətli olmalıdır. Təbii ki, təkcə siyasi arenada yox. İş yerində bir haqsızlıq görürsüzsə, lap rəhbərliyin bir qüsuru varsa, onu deməkdən çəkinməyin. Deməyin də nəzakət qaydaları var, təbii ki, kobud söyüşlə demirəm. Yəni bu gün alacağınızı ala bilmirsiniz. Həm maddi cəhətdən, həm digər sferadan onları tələb eləməyi bacarmazsınız. Bu gün də eləməsəz, sonra gec ola bilər. Bax, bu gün belə bir hücum ona görə dedim ki, bu gün təşəbbüskarlıq günü deyək. Bir ideyanı irəli atmaq, hamını başına yığmaq, hamsa bir işi görmək, etiraz varsa hamısını indi mən bunda deyəcəm, mən tutacaqlar. Hə ə e, hamını yığmaq, başına nə isə bir problemin həlli üçün bax belə bir gündü. Yəni ifadə elədiyim, e, ola bilər tam o, o göründüyü kimi ifadə edə bilmirəm, amma hər halda məncə sizi başa sala bildim. O ayın 13-ünün nə gün, filan olmağında boş verin, çünki belə bir şey yoxdur. Rəqəmlər bizim taleyimizə təsir eləmir. Bizim rəqəmlərə münasibətimizdir bunu dəyişən. Rəqəm ölçmək üçündür, hesablanmaq üçündür nə isə çəkmək üçündür və əslən başqa bir rol oynamır. Və bu günün maraqlı proqnozları da var. Gəlin onu da birlikdə dinləyək. Görək ayrı-ayrı zodiak işarələrinə astroloji mənzərə nələr göstərir. Qoç bürcü. Müntəzəm sürətdə təmasda olduğunuz adamların obyektiv rəyləri ilə hesablaşmağa çalışın. Məsləhət almaq ayıb iş deyil. Qazanmaq üçün də bu gün çox səylə şanslarınız mümkündür. Qalır o şanslardan bazardığınız qədər, qabiliyyətiniz çatan qədər istifadə eləmək. Buğa bürcü maraqlı görüşlər yolunuzu gözləyir. Güman ki, sizi hazırki o çətin vəziyyətdən, çətin durumdan çıxara bilən insanlarla rastlaşacaqsınız. Adətən hər kəs bunu arzuluyur ki, məni bu sıxıntılardan kimsə qurtarsın. Və bu gün elə bir adamlarla rastlaşma ehtimalınız çox böyükdür. Da evdə otursaz yox. Yəni aktiv olsaz, həyata atılsaz Amma belə məqamlarda da bir də təmkinli olun ki, sonda gülməyi bacarasınız. Əkizlər bürcü. İş güzar və riskli sövdələşmələrdə iştirakınızı mümkün qədər, əgər təxirə salmaq mümkünsə, təxirə salın. Ən azından bu təqvim deyilən məsələlər üçün o qədər də müvafiq deyil. Gün ərzində dostlarınızla, sizi anlayan insanlarla, sizin həyatınızda müsbət rol oynayan insanlarla bir arada olsanız, xeyli rahatlaşarsınız. Xərçəng bürcü. Bəxtinizdə fəaliyyət və yeni əlaqələr üçün ən uğurlu məqamlar düşüb. Yəni bəxtinizdə belə bir gün var. Ona görə də mövcud potensialınızdan, yığdığınız təcrübədən maksimum bəhrələnməyə çalışın. Və müqəddəs yerləri ziyarət etmək də bu gün sizə rahatlıq verəcək. Hər halda müqəddəs Şaban ayıdır, bərəkət ayıdır bərat gecəsinin olduğu bir aydır nə qədər çox dinimizə riayət edəcək, mənəvi saflığa yüksələsə bir o qədər işlərimiz rəvan gedər. Şir bürcü. Məqsədlərinizi həyata keçirməkdə bəzi maneələrlə üzləşsənizdə günün ümumi mənzərəsi istəyinizə uyğun təzədə canlanacaq. Yəni o aparıcı ana xəttdə mane olan neqativlik olmayacaq. Xırda, xırda para olacaq ki, o da sizin əsas İdeyanıza, xəttinizə maneçilik törətməyəcək. Bu cənizdə artım da mümkündür gün ərzində. Amma səhatinizi qorumalısınız, yoxsa mənim kimi qrip olarsınız. Qız bürcü. Şəxsi işlərinizdə böyük dönüş gözlənilir. Qarşıda duran yarım ay ərzində görəcəyiniz işləri reallığa yaxınlaşdırmaq üçün bundan yaxşı fürsət olmayacaq. Bunun üçün ilk növbədə müttəfiqlərinizlə əlaqələrinizi dərinləşdirməlisiniz. E, gücü birləşdirməlisiniz, daha doğrusu. Tərəzi bürcü. Günün ümumi mənzərəsi passiv olsa da, e, o passivliyin, hətta bir gərginliyi varsa, onun qarşısını almağa gücünüz yetəcək. Çünki passivlik sizin daxili gücünüzdən, potensialınızdan çox zəyifdir. Belə olanda adətən bu cür deyirəm ki, ola bilər maneələr var, olmamış deyil, amma siz onu qalib gələ biləcəksiniz. İlk növbədə səbir nümayiş etdirmək lazımdır. Nərdən sonra isə e, mümkün qədər e, orqanizminizi gücə salmayın. İstirahət mi deyək, nəbirin gəzintiyə çıxmaq mı deyək, bir az o mənəvi saflaşma kürşəsinə atılmağınız yaxşı olar. Əqrəb bürcü. Gələcək perspektivlərinizi reallaşdırmaq istiqamətində müəyyən qədər tənbəlliyiniz görünməkdədir. Çünki bütün yolu, yolağanı bildiyiniz halda, bütün o fətləri bildiyiniz halda, çıxış yolunun nə də olduğunu uğurların hansı istiqamətdə olduğunu bildiyiniz halda hərəkət eləmirsiniz. Bu olmaz. İndiki dövrdə Azərbaycan reallığında bu bir qədər çətindir. Ona görə əzmkarlığınızı artırın və dediyimizə əminliklə inanın, irəli gedin. Ox atan bürcü. Başınızdakı yeni ideyaları reallaşdırmağa bacarsanız uğurlarınız daha da yaxınlaşacaq. Yəni mümkün olan. Başınızda ox atanlar ümumiyyətlə ideya adamıdır, çox saylı, çeşit-çeşit onlarda fikirlər olur, ideyalar, planlar olur, məqsədlər, hədəflər olur. Yəni bunu reallaşdırmaq, reallaşdırmaq heç olmasa mümkün olanları, reallıq uyğun olanları, real reallaşdıra bilsəniz, keçəyləşdirə bilsəniz, müddətk nəticəsi uğurlu olacaq günü. Səhətlə bağlı da diqqət olun. Kiçikçilə -ki -ki dövrüdə soyuqlama ehtimalı yüksəkdir. Həm də bürclər arasında ən zərif dərsi olan bildiyiniz kimi sistemiz o xatalar. Ona görə onlara soyuq tez dəyir, gec çıxır. Və büdcənizi boş məsrəflərə xərcləməməkdə tövsiyə olunur. Oğlaq bürcü. İhtiyarınıza elə bir gün verilib ki, yalnız öz gücünüzə güvənməlisiniz. Kənardan kiminsə müdaxilə və məsləhətlərinə ehtiyac duymayın. Ola bilər sizə xeyirxah məqsədlə hansısa bir məsləhət verərlər, amma sizdə onun tətbiqi mənfi nəticəyə gətirib çıxara bilər. Buna nəzər alın. Ona görə də öz bu gün öz ağlınıza, öz beyninizə gələn fikirlər doğru gerçək olacaq. Siz də məs e, ürəyinizin səsinə qulaq asıb addım atın. Günün ikinci yarısını bütünlüyü ilə sevgiyə, ailə münasibətlərinə həsr etsəniz daha yaxşı olar. Su tökən bürcü. Çoxdan bəri donub qalmış planlarınızı dirçəltmək üçün bəzi şəxslərə müraciət etməyiniz böyük səmərə verə bilər. Yəni özünüz bunun öhdəsindən gəlməkdə çətinlik çəkirsiz. Yəni astroloji mənzərə bunu göstərməkdədir. Ona görə sizə kömək dəyə bilən insanlarla bir araya gəlməyiniz, söhbət eləməyiniz yaxşı olar. Saat 14-dən sonra, yəni günorta saat 2-dən sonra iştirak etdiyiniz bütün görüşlər xeyrinizə cərəyan edəcək. Balıqlar bürcü. Səhr saatlarında ə e, müəyyən neqativ adamlar ətrafınızda ola bilər. Təxminən 11-in yarısına qədər, göstərir. La maksimum gözsə 11-ə qədər. Ola bilər işə gedəndə yolda narahatçılıq verən olur. Avtobusda, metroda, yax da təsadüfi adamlar. Belə e, adamlarla üzləşəndə çalışın ki, ovqatınız aşağı düşməsin. Bunu öncədən biz deyirik ki, xəbərdar olasınız. İnsan bir şeydən xəbərdar olanda o çətinliyi daha asan başa vurur, daha asan ötürür. Və bu gün Nə 11-in yarısına, 11-ə qədər belə hallar var. Amma sonrakı saatlarda zaman tamamilə xeyrinizə işləyəcək. Tam heyətlə belə də qulluğunuzda duracaq. Çalışın ki, siz də bundan yararlanaçasınız. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, canlı yayımlarımıza baxmağı, illik, aylıq proqnozlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.